Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 30-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gündüz bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimal var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 12-14, gündüz 17-19 dərəcə, Bakıda gecə 12-14, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunundan 764 mm civə sütununa enəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 19-24 dərəcə, dağlarda gecə 0-4, gündüz 5-10 dərəcə isti olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 30-u gündüz 31-də isə havanın sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Müşahidə olunan faktiki havaya gəlincə isə ölkə ərazisində hava şəraiti qeyri-sabit keçib. Bəzi yerlərdə arabir yağış yağıb, ayrı-ayrı yerlərdə intensiv olub, qırızda isə qar yağıb. Düşən yağıntının miqdarı Lənkəranda 57 mm, Astarada 25 mm, Altıağacda 20 mm, Lerikdə 18 mm, Göytəpə, Xaltanda 10 mm, İsmayılıda 9 mm, Biləsuvar, Qusar, Sabirabad, İmişlidə 3 mm, Bakıda və Abşeron yarımadasında isə 2 mm-dək olub. Şimal-qərb küləyi Naftalanda, Bakıda və Abşeron yarımadasında güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 2,3 metrə çatıb.